bir köhne dervişem, cehenneme gelmişem. Biz onu neyinki müğayyen kimi, biz onu hem de mimar kimi tanıyabiliriz. Elə Mirza Babayevında o axşalvarlılarda, onlarla qohumluğu da var. Zəng edirdi evimə, yoldaşıma dedi, deyim o kompozitor. Evi gəldim. Mali yoldaşım dedi ki, ay mavim bir zaman bir yaxşı dört. Zəyi vur, get sənə gözləyir. Mən istərdim onu biraz şəxsi keyfiyyətlərindən də danışasınız. Mən dedim, düşürsən yadıma, tez qaçdı mikrofonu, banını yəndə quşlar. Bağışla deyim, gəzər ya. Bağışla mənim.